Salam əziz izləyicilər, hər vaxtınız xeyr olsun. Bu günləri mən sizə yeni möhtəşəm bir mənzili təqdim edəcəm. Mənzilimiz qanuni 3 otaqdan ibarətdir, 100 kvadrat sahəsi var. Mənzilimizin yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda. Albal uşaq bağçasının yanında yerləşir. Mənzil 13 mərtəbəli tiklinin 12-ci, 12-ci mərtəbəsində yerləşir. İndi isə ətraflı başlayaq təqdimata. E, Xahiş olunur videomuzu bəyənək, kanalımıza abunə olaq. Kanalımıza abunə olaraq yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olasınız. Hal-hazırda mənzilin biz salon qonaq otaq hissəsindəyik. Geniş sahəsi olan belə bir qonaq otağımız var. Ətraflı sizə təqdim edim. Mənzilimiz çox ideal təmirlidir. Təmir vaxtında bahalı materiallardan istifadə edilib. Geniş sahəsi var qonaq otağımızın. Mənzilimiz 100 kvadrat sahəsi var, qanun 3 otaqdan ibarətdir. Bura isə bizim mənzilin giriş qapısıdır. Bura bizim hol hissəmizdir. Gördüyünüz kimi geniş sahəsi olan belə bir xoğumuz var. Gardirob şkafımız yerləşdirilib. Qonaq otağımız, sanitar qovşaqlarımız və yataq otaqlarımız yerləşir qarşıda. İndi isə ətraflı olaraq sizə sanitar qovşağı təqdim edim. Bura bizim sanitar qovşağımızdır. Bütün aksessuarlarla təchiz olunub, tam ideal vəziyyətdədir. Bura isə bizim mənzilin mətbəxidir. Çox ideal və zövqlə təmir olunub, mətbəx mebeli quraşdırılıb, tam işləyən vəziyyətdədir. Mətbəximizdən eyvamımıza çıxışınız var. Bura bizim mənzilin eyvanıdır. İstili sistem, kombi, radiatorlar quraşdırılıb, tam işləyən vəziyyətdədir. Mənzildə qaz, su, işıq təminatı daimidir. Toy şamamız laminatdan döşənilib. İndi isə sizə digər otaqları təqdim edim. Mənzilimizin sənədi çıxarış qubçadır. Yəni asanlıqla mənzilə ipoteka salmaq mümkündür. İpotekası təsdiqlənən şəxslər mənzilə ipoteka sala bilərlər. Bura isə bizim mənzilin bir yataq otağıdır. Ətraflı sizə təqdim edim. Bura bizim mənzilin 1-ci yataq otağıdır. Mənzilimizə qaz, su, işıq təminatı daimidir. 24 saatlıq mühafizə sistemi var, yeraltı parkinqi var. Burası isə mənzilin digər yataq otağıdır. Digər yataq otağına nisbətən bu yataq otağı çox genişdir, yəni geniş sahəsi var ətraflı təqdim edir. Gördüyünüz kimi geniş sahəsi olduğu üçün belə bir divanda yerləşdirmək mümkündür. Əziz izləyicilər, mənzilin qiyməti aşağıda şərh bölməsində qeyd olunacaqdır. Mənzil nəqd qiymətə satılır, kreditdə satılmır. İpotekası təsdiqlənən şəxslər, yəni mənzili ipoteka sala bilərlər. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı yaddan çıxarmayın.